vaxtınız xeyir. Problemlərinizin həlli üçün üst tutduğunuz verilişimiz efirdədir. Bizə müraciət yolu isə dəyişilməzdir. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayətinizi ətraflı şəkildə izah edib, şəxsi məlumatlarınızı göstərəsiz. Yəni ad soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmət göstərir. 055 510 0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. İndi isə bugün hazırladığımız sujetlərlə qısaca tanış olaq. Sosial yardım ala bilməyən ailə. Bayram günü evi yanan Gədəbəy sakini kimdən narazıdır? Kreditini ödəyə bilməyən vətəndaşın istəyi nədir? Quba rayon sakini İlqar Vəlixanov problemə üz tutanlar sırasındadır. O hesab edir ki, ailəsinin sosial yardım almaq istəyinə özünə məlum olmayan səbəbdən imtina cavabı gəlib. Bölgə müxbirimiz Rauf Əhmədov məsələnin əslində nə yerdə olduğunu öyrənib. Quba şəhər sakini İlqar Vəlixanov az təminatlı ailələr üçün nəzərdə tutulan ünvanlı dövlət sosial yardımı ala bilməməsindən şikayətçidir. Onun sözlərinə görə, 4 nəfərdən ibarət ailədə heç kim rəsmi olaraq işləmir. Yeganə gəlirləri ailənin oğlan övladına ayrılan 150 manat 50-lik təqaüdüdür. Həmçinin İlqar Vəlixanov deyir ki, bir neçə ildir səhhətində ciddi problemlər yaranıb və hazırda müalicə alır. Bu səbəbdən də ünvanlı dövlət sosial yardımı almaq üçün müraciət etsə də onlara imtina cavabı gəlib. Mən də işləmirəm, heç birimiz işləmirəm orada. Öz xəstəliyimə görə sosial yardıma müraciət eləmişəm. Oradan da mənə iş yerindən arazi tələb olunur. O da ki, iş xəbiyyətim yoxdur hal-hazırda. İkinci ildə müalicə edirəm, xəstəyəm. Banisada müalicə edirəm, sağalmıram da. Ayaqlarım, əllərim işləyə bilmirəm. İlqar Vəlixanov bildirir ki, baxmayaraq səhhətində problemlər var, bununla belə ağır olmayan fiziki işlə məşğul olmağa hazırdır. Çünki ailəsinin maddi imkanı çox aşağıdır. Hətta maddi imkansızlıq səbəbindən normal müalicə də ala bilmir. İş olsa bir qaravol kimi, bir məsiyyədə, bir qaravol axırını kimi istəyərəm. Belə indi sağaz, indi nə qədər belə ayaq üstəyəm istəyərəm da. İşləyə bilmədiyimə görə ünvanlı yardım istəyərəm ki, alım uşaqları bir yola verim də, saxlayım. İş sağlanacaq və amma o da verəmirlər. Ünvanlı həmsə deyək ki, bir illik verilir. İstəyərdim ki, bunu bir köməklik kimi mənə eləsə, kömək. Bu da ki, mənə bir kömək olar da. Amma sağlaram. Bu da həsib olar, iqnə darmana bu da pulum yoxdur. Ona da verim, arada Bakıya gidib gəlmək yoxsa xərcdir, rəsxoddur, o da imkanım yoxdur. Vəlixanovlar ailəsinin sosial yardım problemi ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Fondun İctimaiyyətlə Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili bildirdi ki, ailə üzvləri arasında əmək qabiliyyətli olub, lakin işləməyən şəxs olduğu üçün onların müraciətinə imtina verilib. Quba rayon sakini Vəlixanov İlqar Sabiroğlunun ailəsinin bir üzvü əmək qabiliyyətli olsa da işləmir. Bu səbəbdən ailənin ünvanlı dövlət sosial yardımla bağlı müraciətinə imtina cavabı verilib. Həmin şəxs işləyəcəyi və yenidən elektron qaydada müraciət edəcəyi təqdirdə ailənin ünvanlı sosial yardım almaq hüququna baxıla bilər. Ümid edirik, növbəti dəfə ailə imtina səbəbini aradan qaldıraraq sosial yardım üçün müraciət edəcək və bununla da yardımdan yararlanacaq. Gədəbəydən televiziyamıza üz tutan Musayevlər ailəsinin problemi var. Yanğın nəticəsində evsiz qalan ailə indi ögey münasibətdən şikayət edir. Onların istəyi nədir, nədən narazıdırlar, müxbirimiz İlkin Abbas araşdırıb. Sujeti izləyək. Atalar deyib ki, qonşum pisti, köç qutar. Gədəbəyin Poladlı nümayəndəliyinin Kələmon kəndindən olan Musayevlər ailəsi isə köçmək əvəzinə problemə üz tutublar. Onlar qapı bir qonşuları tərəfindən evlərinin yandırıldığını iddia edir. Novruz bayramında evi yanan ailə artıq aylardır ki, acınacaqlı vəziyyətdə yaşayır. Gördüyünüz bu evdə 5 az yaşlı uşağın yaşadığını da nəzərə alsaq, çarəsiz vəziyyətdə qalan valideynlərin çəkdiyi əziyyəti təsəvvür etmək o qədər də çətin deyil. Evi yanan zaman Şəmkir rayonunda olan ailə başçısı İbrahim Musayev dərhal yaşadığı evə gələndə orada bir neçə şübhə doğuran məqamlarla qarşılaşdığını deyir. Mənə ayın 19-cu günü dək gəldi. Uşağımdan oturub çörək yedim içindən.
Gittikten gördüm denk geldi. Telefon gösterdi gördük gün kendilerine numarası muavini. Dedi ki eviniz yanık. Dedim ki evin yamanına zarar yoktur. O balada köftelerle ben danıştım. Uşaklarım. En çok da bunu. Bu benimle uşağı danıştırdı. Dedim ki hiç ne terp etmeyin. Ben özüm seher evde olayım. Ben neyse seher tezden çıktım eve. Geldim saat ardından saat 11-12'de eve çıktım. Gelende gördüm. Bütün ne bileyim. İçeride palaz, belki hiç ne kalmıyor. Meh vaziyetleri. İçeride dahil olan nagülün. Bir hissiyası hem kesilmişti. Hem de ki lambuşka patronun üstü açıldı. Ben ona bildim. Ben onun şübhelendim ki burada nəsə olur. Ailənin iddialarını bir kənara qoyaq. Yəqin ki bu iddialar hüquq mühafizə orqanları tərəfindən araşdırılıb düzgün qiymətləndiriləcək. Keçək ailənin hazırki istəyinə. Ailənin hazırda vəziyyəti çox ağırdır. Qəzalı vəziyyətə düşən evdə yaşamaq isə Musa evlərə olduqca çətindir. Biz gündədir evimiz, yəni için selofanların altında yaşayırıq. Yağışların altında yaşayırıq, damcıların altında yaşayırıq. Bizim evimiz yəni tutarı yoxdur. Elə deyim sizə qab qoyuruq evimizə. Sular damı yerimizdə. Məsələ ilə bağlı Gədəbəy rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Rayon icra hakimiyyətinin şöbə müdürü Nizaməddin Qılıcov Musayevlər ailəsinin problemlərinə aydınlıq gətirdi. Sən demə, məsələ heç də onların dediyi kimi deyilmiş. Evi yanan ailəyə Gədəbəy rayon icra hakimiyyəti tərəfindən dəfələrlə maddi yardımlar da edilib. Onlar üçün icra hakimiyyəti tərəfindən yeni ev tikintisi nəzərdə tutulsa da, ailə bir sıra səbəblər gətirərək bununla razılaşmayıb. Musayev İbrahim İlyasoğlu az təminatlı ailədir. Ailənin üzvlərinin sayı 7 nəfərdən ibarətdir, 5 uşağı vardır. O ailənin biz problemləri ilə yaxından tanışıq. Rayon icra hakimiyyətinə dəfələrlə müraciətləri olmuşdur və həmin müraciətlər araşdırılmış və müvafiq köməkdarlıq göstərilmişdir. Musayev İbrahimin ailə üzvlərinin sayını və uşaqlarının çox olmasını nəzərə alaraq onlara müxtəlif yardımlar göstərilmişdir. Belə ki, onların ev tikintisi üçün, müxtəlif evlərin tikintisi üçün zil markalı maşınla, şifir, müxtəlif tikinti materialları yardım olmuşdur. Dəfələrlə odun yanacağı ilə təmin olunmuşdur. Eyni zamanda ailənin uşaqlarının az yaşlı olmaları nəzərə alıb rayon icra hakimiyyəti tərəfindən inək alınıb verilmişdir. Həyətyan torpaq sahəsində bir əkib becərmək üçün 300 kg toxum, kartof toxumu alınıb verilmişdir və lap sonuncu yaxın dövr ərzində həmin ailəyə hər ay 200 manat məbləğində vəsait ödənilmişdir və evinin təmiri üçün 500 manat yardım olunmuşdur. Eyni zamanda həmin ailənin müraciətləri nümayəndəlik tərəfindən dinlənilmiş və nümayəndəliyin də öz imkanı daxilində müxtəlif ərzaq məhsulları ilə mütəmadi olaraq təmin olunmuşdur. Ailə 430 manat ünvanlı dövlət sosial yardımı alır və eyni zamanda ərazidə sosial işçi kimi işləyərək 250 manat məvaciz alır. Onu da bildirim ki, Musa İbrahim İlyasoğlu işçiyə meyilli şəxsdir və mütəmadi olaraq qonşularla və kənd arasında narazılıqlar yaradır. Qeyd edək ki, ailə başçısı İbrahim Musayev icra hakimiyyəti tərəfindən işlə də təmin olunub. Yəni, vəziyyəti yaxşılığa doğru dəyişmək hazırda onun öz əlindədir. Növbəti sujetin qəhrəmanı isə kreditlə bağlı problem yaşayır. Aylıq ödənişlərini vaxtında etdiyini deyən Məhəbbət Rəfiyeva 2014-cü ildəki məlum devalvasiyadan sonra krediti ödəməkdə çətinlik çəkib. Üstəlik, onun yaşadığı ev də qısa qapanma nəticəsində yanıb və bundan sonra şikayətçi krediti ödəmək yerinə evinin təmirinə pul xərcləyib. Məhəbbət xanımın şikayətini əməkdaşımız Ülviyə Hüseynova araşdırıb. İzləyək. 54 yaşlı Məhəbbət Rəfiyeva verilişimizə müraciət edərək haqsızlıqla üzləşdiyini iddia edir. Belə ki, ona 2014-cü ildə banklardan birindən 60 ay müddətinə 20 min Amerika Birləşmiş Ştatları dolları məbləğində kredit xətti açılıb. Aylıq ödənişlərini vaxtı-vaxtında edən vətəndaş devalvasiyadan sonra krediti ödəməkdə çətinlik çəkdiyini deyir. Bu azmış kimi onun yaşadığı ev də qısa qapanma nəticəsində yanır və bundan sonra Məhəbbət Rəfiyeva aldığı məvacibini məhz evin təmirinə yönləndirməyə məcbur olur. Sumqayıt şəhər sakini olan Məhəbbət Rəfiyeva 3 qız anası və 2 nəvə sahibidir. Kimya müəllimi işləyən Məhəbbət xanımın atası və həyat yoldaşı illər öncə həyatlarını qəzada itirdiklərinə görə o qızlarını çətinliklə tək başına böyüdüb. Nəvəsi isə epilepsiyadan əziyyət çəkdiyinə görə onun müalicəsi və digər öhdəliklərini aradan qaldırmaq üçün Məhəbbət xanım bankdan böyük məbləqdə pul götürüb. Bunların öz faizi içində olmaqla 18 minə manata 23.500 ödəniş eləmişəm qızım. Daha nə varsa hamısını qoymuşuq, vermişik onlara. İndi də mənə məhkəməyə verib bank ki, 24.100 verməlisən,
Biz oradan 15 bin xərclənməyib. Amma mən ona 23 bin 500 xərc vermişəm. İndi sən 24 bin 100 istəyirsən. Neyinim ki dolar? Mən qol çəkmişəm. Məsələ ilə bağlı Məhəbbət xanımın kredit götürdüyü bankla əlaqə saxladıq. Bankın PR menedjeri bildirdi ki, müştərinin imzaladığı müqaviləyə əsasən banka olan borc öhdəliyinin yerinə yetirilməsində gecikmələrin yaranması ilə əlaqədar ona və zaminlərə dəfələrlə xəbərdarlıq məktubları göndərilib. Həmçinin kredit üzrə şərtlərlə bağlı böyük güzəştlər də təklif olunub, lakin heç bir nəticə olmadığından bank tərəfindən Azərbaycan Respublikasının qanunvericiliyi müəyyən edilən qaydada aidiyyəti üzrə məhkəməyə müraciət edilib. Rəfiyeva Məhəbbət Kəmran qızı banka müraciət edərək kredit əldə edib, lakin krediti ödəməkdə çətinlik çəkdiyi üçün onun banka borcu formalaşıb. Bank müştərinin yığılmış borclarını nəzərə alıb və ona ödənişdən güzəştlər təklif edib. Qeyd olunub ki, əgər müştəri cari kreditinin bir qismini bağlayarsa, ona faiz və cərimələrin bağışlanması və hətta əsas məbləğdən güzəşt olunacaq. Təkliflərə baxmayaraq, müştəri borcun tamamilə silinməsini istəyir. İş hazırda məhkəmədədir, məhkəmə mərhələsindədir və proses davam edir. Təəssüf ki, bugün banklarla bağlı problem yaşayan təkcə Məhəbbət Rəfiyeva deyil. Aylıq ödənişə etməkdə çətinlik çəkən vətəndaşlar çıxış yolunun nədə olması və öz hüquqları barədə təəssüf ki, az məlumatlıdırlar. Bəs problem yaşamamaq üçün özümüzü necə sığortalamalıyıq? Məsələyə hüquqşünas Sadiq Bağırov münasibət bildirdi. Bugün bu məsələ çox ciddi sosial-iqtisadi problemə çevrilib. Bir neçə səbəbi var. Əsas səbəblərdən biri bankın risk analizinin tam aparılmaması və düzgün həyata keçirilməməsi. Vətəndaşın və ya sahibkarın öz ödəmə qabiliyyətini düzgün qiymətləndirməməsi, öz biznes planını düzgün qiymətləndirilməməsi, proqnozlaşdırmanın ümumiyyətlə aparılmaması və çox zəif aparılması və üstəlik də kreditlərin faizinin yüksək olması. Çox zaman sadə vətəndaş ümumiyyətlə faizə əhəmiyyət vermir. Artıq faizlərin yüksək olması çox adi hala çevrildiyindən vətəndaş ümumiyyətlə heç hesablamır ki, sonda bu faizləri nəzərə almaqla götürülmüş əsas borca münasibətdə nə qədər faiz borcu ödəniləcək, gecikdirilmiş gün üçün nə qədər dəbbə pulu və s. Ümumiyyətlə hesablama, çox zaman kredit alanlar hesablama aparmırlar. Nəticə olaraq banka nə qədər pul qaytaracaqlar və bunu hesablamadıqları üçün də öz ödəmə qabiliyyətlərini müqayisə etmirlər həmin son ödəniləcək məbləğlə və ciddi problemlər yaranır bunun nəticəsində. Düzdür, bank risk analizini düzgün həyata keçirmir, lazım səviyyədə aparmır, amma bunun müqabilində kreditini təmin etmək üçün, yəni bir təminat forması olaraq kredit götürənlərdən girov tələb edir. Əmlaş, torpaq, yanı sahə və s. Yəni, burada hər hansı bir hüquq pozuntusu yoxdur. Amma vətəndaş nəticə olaraq, bax, o düzgün qiymətləndirmədiyi üçün ödəniş, ödəmə qabiliyyətini, sonda bu cür problemlər yaranır. Təəssüf ki, heç kəs büdrəməkdən, yıxılmaqdan sığortalanmayıb. Elə Məhəbbət Rəfiyevada. Ümid edək ki, vətəndaş üzləşdiyi sıxıntını tezliklə geridə qoyacaq. Verilişimizi xoş bir sujetdə yekunlaşdırmaq istəyirik. Paytaxtın Xətai rayonunda Polad Həşimov adına yeni park salınır. Parkda son tamamlanma işləri görülür. Artıq parkın istifadəyə veriləcəyi tarix də bəllidir. Biz də problem komandası olaraq görülən işlərlə yerindəcə tanış olmuşuq. Şəhidlik zirvəsini ucalmağı ilə mübarizə, qələbə hissimizi oyadan milli qəhrəmanımız Polad Həşimovun adına tikilən parkda tikinti işləri tam sürəti ilə davam edir. Demək olar ki, işlər artıq yekunlaşmaq üzrədir. Park ərazisində artıq son yekunlaşma işləri görülür. Park 1 hektardan çox ərazini əhatə edir. Kiçik futbol meydançası salınır və köhnə oturacaqlar yenisi ilə əvəzlənir. Parkda həm Polad Həşimovun, generalımızın xatirə lövhəsi, eləcə də bu ərazidə yaşayan və son vətən müharibəsində şəhid olmuş 8 şəhidimizin də lövhəsi, xatirə lövhəsi vurulacaqdır. Özəlliyi də nədən ibarətdir burada? Deməli, digər parklarda olduğu kimi burada həm kiçik sakinlərimiz, həm böyük sakinlərimiz, həm gənclərimiz yaddan çıxarılmayıb, nəzərdə saxlanılıbdır. Çünki böyüklər üçün müxtəlif günlüklər, əlbəttə ki, istirahət etmək üçün günlüklər nəzərdə tutulubdur. Kiçik sakinlərimiz üçün müxtəlif əyləncə qurğuları, elə də gəncləri nəzərə saxlamışıq ki, onlar üçün də idman qurğuları qurulacaqdır. Biz bu məhəllənin, küçənin, parkın abadlaşdırması zamanı bütün xidmət sahələrində, qazdır, işıqdır, sudur, hamısına müraciət elədik ki, ərazidə kimin
görə biləcəyi işlər varsa da, deyək ki, haradasa bərpa işləri, haradasa yenidən xətlərin çəkilməsidir, əvəz edilməsidir, o işlər də paralel olaraq, bu saat bizim qazdan, işıqdan, sudan, bu saat o xidmət də burada öz işlərini görülür. Əsas işlər görülübdür. İndi artıq abidələrin hazırlanması, xətirə lövhələrinin hazırlanması prosesi gedir və yaxın zamanlarda onların da vurulmasına başlayacaq. Park ərazisində həm böyüklər, həm də balacaların istirahət üçün hər cür şərait yaradılır. Yaşıllıq zolağı və qazon örtüyü artıq parkın bir hissəsinə döşənib. Ümumilikdə parkda artıq 2 aydan çoxdur, təmir və yenidən qurma işləri aparılır. Parkın açılacağı tarixi isə elə yaxınlıqda yaşayan bina sakinləri və uşaqlar səbirsizliklə gözləyirlər. Biz burada səbirsizliklə gözləyirik ki, bu park açılacaq və bizim uşaqlarımız, burada olan hər bir vətəndaşın uşaqları çıxıb burada oynayacaq, burada öz aşudə vaxtlarını burada keçirəcəklər. Burada tam hazır olduqdan sonra mənə elə gəlir ki, bütün burada buranın hər bir vətəndaşı buranın qorunması, saxlanması üçün öz təşəbbüs göstərəcəklər. Parka yaxın ərazidə yerləşən 7 binanın fasad örtüyü tamamilə yenilənir. Elə binaların həyətində də abadlıq işləri görülür. Təmir bərpa işlərinin isə milli qəhrəmanımız general-mayor Polad Həşimovun anım gününə, yəni 14 iyula yekunlaşdırılması nəzərdə tutulub. Belə, bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz şikayətləri poçt ünvanımıza göndərməyə davam edə bilərsiniz. Hələlik.